Bugün sosyal şebekelerde bir şey de cazdı. Ona da bir dikkat getirek. Ona da bir dikkat getirek. Sözü vererek başka video oynan Zeki Bey'e. Demen neden danışıyor? Neden? Bir futbolcu var. Adı nedir? Adı Aras Abdullayev'di. Kimdi o futbolcu bilirsiniz mi? O futbolcu baba futbolcu bundan gelir ha söyle. Nefçinin futbolcusu Aras Abdullayev. Nefçi ağza bakın anos deliğine okşuyor ağzı. Aras Abdullayev Neftçi'nin futbolcusudur. Ve bilin ki bu Neftçi'nin futbolcusu Aras Abdullayev, Azersun'un prezidenti, İlham Əliyevin arvadı Mehriban Əliyevanın qohumu, Türk'ün düşmanı Yezidi Kürdü, halkımızı zehirleyen Azersun prezidenti Abdulvari Gözəl'in oğlanıdır, oğlanı. Yani Abdulvari Gözəl'le bu yatağa girir, yatağa Aras Abdullayev. Aras Abdullayev, ben bunu dəqiq bugün birbaşa Devlet Təhlükəsizlik Xidmətinin müvafiq orqanlarından mənə sızdırıldı bu məlumat. Deməli, Aras Abdullayevin DTX-nın əlində kadrlar var ki, Azərsunun prezidenti Abdulvari Gözəl'dən bu yatağa girir. İndi baxın, söhbət yatağa girdi, Abdulvari bunun götünü dincətdi, bu Abdulvari'nin götünü qayırdı. Mənə bu burası maraqlı deyil. Maraqlısı budur ki, bu Peysər Çopay oğlu Peysər, Təkər qaraldan cavan uşağı vurur. Təkər qaraldan cavan uşağın üzərinə xod eləyir. Üzərinə xod eləyir. Üzərinə xod eləyir. Buna baxın, əsən Neftçi komandasının futbol klubunun oyunçusu. Buyurun baxın. Baxın. Bunu burada qabağımdan çəkir belə. İkinci dəfə belə işte təpəni dağıdım. Ben burada soyamı kazanmam. Kazan, ey kazan, ben de sen. Beni sen hiç kim ezemez. Başa çıkıyor. Sen ezmirəm. Sen başa çıkıyor. Sen ben böylesen. Durum sen. Düzdüm gitsiz lan. Elim çeş, ben vurma hemi. Başa çıkıyor. Sen benden böylesen. Düzgün elemişsen. Başa çıkıyor. Ben de elim var. Ben senden balacayım. Batır kofeni sal. Başa çıkıyor. Barunda can şablonu kısmet. İşlemişsen almışsın. Ben hiç edemedim. Abdulbari Gözel'den yatağa girildi. Yatağa girildi. Yatağa. Abdulbari Gözel mi bunun götünü kayırır? Bu mu Abdulbari Gözel'in götünü kayırır? Ahire ki bir nem neçe 100 minlik maşındı. Uşaq təkərini qaraldır 5 madı 3 madı nem 1 madı göre. Uşağın gör üzerine ne neyin? Bir de insan var. Ben hiç edemedim. Başa çıksan. Hiç edemedim. En azından şükür Allah hamısı da beni tanıyır. Hiç kime karşı ben burada edepsizliğim olmayıb. Sen Kirveyim değerli ama Bunu burada kabağımdan çekil bile. İkinci defa böyle işte tepeni dağıdım. Görürsünüz değerli vətənlərim necə qudurubdu, necə Yezdi Kürdü, Yezdi Kürdü görün bizim. Bu da özünü reklam eləyir sonradan sonra, Qabil Pazdiyandan sonra bu da futbolçu. Mehribancılıq oldu qardaşlar. Yəni mən istəyirdim elə gəlsin mehribancılıq olsun. Əsas o da oldu. Yəni oradan yazarlar ki, kəmən nə oldu? Belə düzdüm, belə yəni qara. Mehribancılıqdan yaxşı şey yoxdur. Belə yanımda da gələy məsələn daha olsun. O nə nə Yəni futbolçudur, nəsə tənqiddən nəticə çıxartdı. Amma bu Təkər Qaraldan oğlandı. Bak, gör Təkər Qaraldan uşağa baxın. Canımızdır, ciyərimizdir o balaca uşaq. Hər halda 15 yaş olardı. İnanın Allah'a Azərbaycanda AKP, Azərbaycan YAP partiyasının əksər məmurlarından intellektual səviyyəsi üstün. Baba bu cavan uşağın danışıq qabiliyyəti bütün deputatlardan, nazirlərdən üstündür. Mən acı Təkər Qaraldan oğlandı. Bu xalq deyirlər Azərbaycan, bəz göt uşağı göt deyir bu xalqın cavanları işləmək istəmir. Nə tər işləmək istəmir? Qəhbənin balası deyirsən ki, Azərbaycan xalqının kişiləri, qadınları işləmək istəmir. Göt oğlu göt, nə tər işləmək istəmir? Cındır oğlu cındır, bunu deyən qəhbənin balası. Sən işinin qarşılığında normal hücrət verir, pul verirsən mi o işdəsin? Nə tər olur elə bu Azərbaycan xalqının generalları, polkovnikləri, patpolkovnikləri gedib xaricdə çobanlıq eləyirlər, binalarda örük örürlər, yəni qarsonluq eləyirlər, hər cürə işə girirlər, xaricdə işləyirlər, Azərbaycanda işləmirlər, özlərinə sığışdırmırlar. Çünki
Çünki xaricdə bir dönər daşıyanda və yaxud bir sifariş işləyəndə ayda 12 min dollar alır, 12 min euro alır. Və yaxud örücü işləyir, 7-8 min euro alır. Və yaxud dönər daşıyan işləyir, 3500-4000 euro pul alır xaricdə. Amma Azərbaycanda sən dönərsən görmüş 300 manatdan artıq pul alacaqsan mı? Sən başını oyun açacaqlar. Biraz da böyle o pullu memur maşınların arasında bu tepih vurur. Motosikletine düşürsen onun kabağına, o tepih vurur bunun kabağına. 50 defa görmüş yahu biz o. Hamı da bilir ki kasıb adamdır da, kasıb adam döner satar da. Hamı başından basmağa çalışır. Sıxıştırmağa çalışır. Biz kasıbın adamıyıq. Bu hakimiyyət değişsin bizler gelək. Ancaq kasıblar yuxarıda olacaq. Kasıb balalar yuxarıda olacaq. Bəsdir bu təbəqələşmə. Allah yaradır. Hamıya eyni müamilə göstərilməlidir.